Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bayramınız mübarək olsun. Qurbanqa bayramınızı təbrik eləyirəm. Kəsdiyiniz qurbanlar Allah qəbul eləsin. Hörmətli izləyicilər, hal-hazırda evimizin zal hissəsindən başlamışam çəkilişə. Gördüyünüz kimi belə bir zal hissəsi var. İlərləyən dəqiqələrdə həyat yanı sahəsini sizlərə çəkib təqdim edəcəm. Çox münasib qiymətlə çıxıb satışa, həm evin, həm torpağın kupçası var, ipotekiya yararlıdır. Gördüyünüz kimi belə bir zal hissəsi var, gördüyünüz kimi tavan hissəsində gizli işıqlar yığılıb, TV kabelinə kimi atılıb və buradan evimizin giriş hissəsidir və dəhliz vasitəsidir. Dəhliz vasitəsi ilə otaqlarımıza bölgü var. Sol tərəfdə yerləşir belə bir mətbəx hissəsi. Maşın xəttinə 200 metr məsafə var. 6 nömrəli məktəbə hardasa 300 metr məsafə var. Nə var onu deyəcəm, dəyərli izləyicilərimiz sizlərə. Belə bir yataq otağı. Görürsün, belə bir yataq otağı. Döşəməsi laminatdır. Və burada yerləşir digər yataq otaqları, gördüyünüz kimi digər yataq otağı, otaqları deyirəm, özürlü sayın, digər yataq otağı kombi xəttləri atılıb, bir daha sizlərə göstərim. Qiymət 55 min manatla çıxıb satışa, real alıcı olsa indirim olunacaq və burada evimizin sanitar qoşağı. Və keçək sizlərə, həyat yanı sahəsini sizlərə təqdim edeyim. Burada su, qaz, mərkəzi, kanaza sistemi, hamısı mövcuddur. Yəni, suyu, pastani gəlir, yəni kəsilmə yoxdur. Gördüyünüz kimi belə bir həyat yanı sahəsi var. 5 daş üzərində çürsüdədir və kombi xətti burada atılıb və qaz və elektrik xətti atılıb, tam hazırdır. Həyat yanı sahəsi. Avtomobil daha doğrusu daxil olur həyat yanı sahəsinə. Yerləşmə yeri bir daha xatırladım. Çox yaxşı bir yerdədir. Yəni, nəmişlik olmayan bir yerdir, mütbət olmayan bir yerdir. YouTube və TikTok kanalımıza abunə olmağı unutmayın ki, belə bir həyat evlərini satışa çıxsınızsan, birinci bildiriş sizə gəlsin. Sağ olun, təşəkkür edirəm.